Orxan bəy, icarə müqaviləsini imzalamamışdan qabaq nəyə fikir verməliyəm? Ümumiyyətlə diqqət yetirməli məqamlar icarə müqaviləsində icarəyə verən həm də icarəçinin hüquqlarının bir yerdə kompleks şəkildə baxılmasıdır. Yəni baxmaq lazımdır siz bu icarə müqaviləsində hansı tərəfdən çıxış eləyirsiniz? İcarəyə verənsiz yoxsa icarəçisiz? Müqavilənin əsas şərtləri predmeti, predmetdə icarəyə verilən sahənin təsviri, icarəyə verilən sahənin icarə müddətinin axın başlanğıcı, icarə obyektində təmir tikinti işlərinin icazəli yoxsa icazəsiz olmağı və hal-hazırda Azərbaycan praktikasında, məhkəmə praktikasında ən çox diqqət yetirilən, ən çox mübahisəyə açılan sahələrdən biri də icarə obyekti ilə bağlı icarə müqaviləsinə xitam verilməsi ilə bağlı müddəalardır ki, düzdür, mülki qanunvericilikdə xitam verilmənin, birtərəfli xitam verilmənin birbaşa tətbiqi, birbaşa tənzimləmə üsulları olsa da, müddət bitimi halında xəbərdarlıq məsələsi və avtomatik prolonqasiya məsələləri müqaviləyə tam bağlı olduğundan praktikada mübahisələrin yaranmağına səbəb olur. Həmçinin diqqətdə saxlamaq lazımdır ki, bəzən icarə predmetinin sahəsini icarə müqaviləsində az yazırıq. Yəni müəyyən səbəblərdən, vergi tutma aspektlərindən, notarial xərclərdən və s. və ilaxır bu yekunda icarəyə verənin də icarəçinin də hüquqlarının pozulmasına səbəb ola bilər. Yəni gələcəkdə aralarında mübahisə yaranacağı təqdirdə icarəçi icarəyə verənə müqavilədə yazılmayan sahənin ödənişini eləməkdən imtina eləyə bilər. İcarəyə verən isə icarəçiyə münasibətdə artıq sahənin geri qaytarılmasını tələb edə bilər ki, bu da icarəçinin hüquqlarının pozulmasına səbəb olacaqdır.